Kreml Emmanuel Macronun Fransa qoşunlarının Ukraynaya göndərilməsi ilə bağlı açıqlamasına münasibət bildirib. İTV-nin Moskva müxbiri xəbər verir ki, Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Macronun Fransa qoşunlarının Ukraynaya göndərilməsi ilə bağlı açıqlamalarını çox vacib və təhlükəli adlandırıb. Bəyanat çox vacibdir və çox təhlükəlidir. Fransa dövlət başçısının simasında Ukrayna ətrafında münaqişədə birbaşa iştirakın mümkünlüyü barədə danışmağa davam edir. Bu çox təhlükəli tendensiyadır, deyə o jurnalistlər açıqlamasında bildirib. Kremlin sözcüsü Böyük Britaniyanın xarici işlər naziri David Cameronun Kievin Rusiyaya zərbələr endirmək üçün Britaniya silahlarından istifadə etmək hüququ ilə bağlı bəyanatlarını isə birbaşa eskalasiya kimi qiymətləndirib. Bu, Ukrayna münaqişəsi ətrafında birbaşa gərginliyin artmasıdır və bu potensial olaraq Avropa təhlükəsizliyinə, bütün Avropa təhlükəsizlik arxitekturasına təhlükə yarada bilər, deyə Rusiya liderinin mətbuat katibi vurğulayıb.